Müğənni Xatun Əliyeva komandası ilə dava edərkən kameralara tuş gəlib. Özündən çıxan sənətçinin təzyiqi qalxıb. İfasını dava edərkən Show News proqramının kamerası görüntüləyib. Hadisə müğənni Can Azərbaycan layihəsi çərçivəsində verdiyi konsertlərdən birində baş tutub. Xatun bildirib ki, aranjmançı və geyimini hazırlayan modelyer onu özündən çıxarıb. Söz verib ki, mahnını satdıracaq, amma gətirmədi. Geyimin bəzi yerləri istədiyim kimi olmadı. Son dəqiqəyə qədər uzadırlar. Bunu vaxtında hazır etmək lazımdır. Ən önəmli konsertdə insanı əsəbləşdirməzlər. Çalışaram özümü əsəbdən qoruyum, amma düzəlmir.